Qeyri-hökumət təşkilatları ilə dövlət qurumları arasında ünsiyyət asanlaşır. Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası yeni elektron xidmətlər təqdim edəcək. Yeni xidmətlərlə bağlı ictimai dinləmə keçirilib. Gələn ildən etibarən qeyri-hökumət təşkilatlarının layihələrini bütün Azərbaycan vətəndaşları qiymətləndirə biləcək. Bu, qeyri-hökumət təşkilatlarını Dövlət Dəstək Şurasının hazırladığı yeniliklərdən biridir. Yeniliklər bugün keçirilən geniş ictimai dinləmədə təqdim olunub. Qeyd edilib ki, 2019-cu ilin ortalarından etibarən şuranın müsabiqəsinə təqdim olunan layihələrə vətəndaşlar da onlayn qaydada səs verə biləcəklər. Bundan sonra həmin layihələrin qiymətləndirilməsində vətəndaşlar da iştirak etməlidir. Biz bunu onlayn rejimdə təqdim edəcəyik. Çünki məsələ burasındadır ki, bütün həyata keçirilən layihələrin benefisiyalları, faydalanları vətəndaşlardır. Vətəndaşlar bilməlidirlər ki, məsələn, hansısa bir rayonda, hansısa bir bölgədə istənilən bizim təqdim etdiyimiz mövzu onların həyatına necə təsir edəcək? Yaxud da onların ehtiyacları, onların ideya və təklifləri şuranın bundan sonra həyata keçirdiyi layihələrdə hansı formada təsbit olunur. Cəzəbədən bu çox böyük yenilikdir. Azərbaycanda QHT-lərin ən böyük donoru olan Dövlət Dəstəyi Şurası elektron xidmətlərlə bağlı da yeniliklər hazırlayıb. Belə ki, bundan sonra layihələri dəstək alan QHT-lər qurumla müqavilə imzalamaq üçün elektron növbə götürəcəklər. Hesabatların verilməsi də tamamilə avtomatlaşdırılacaq. Layihəsi dəstəklənməyən təşkilatlar isə apellyasiya komissiyasının iclasında onlayn qaydada iştirak edə biləcəklər. Konsultativ dəstəyi biz necə həyata keçirəndə kimi, toplantılar vasitəsilə, seminarlar vasitəsilə, nə bilim, ayrı-ayrı dərin masalar vasitəsilə, indi bütün bunların hamısında son qoyulur. Konsultativ dəstək onlayn rejimində həyata keçiriləcək. Bizim Facebook və ümumiyyət sosial şəbəkələr vasitəsilə həftənin cümə günü saat 15:00-dan 16:00-a qədər ayrıca vaxt ayıracaq. Müxtəlif mövzularda bu təşkilatın idarə olunması, layihələrin idarə olunması, mühasibatla bağlı, hüquqi məsələlərdən bağlı bu mövzular açıq şəkildə təqdim olunacaq qeyri-hökumət təşkilatlar və canlı yayımda bunlar bir interaktiv müzakirə həyata keçirəcəklər. Gələn il QHT İnnovasiya Az saytı hazırlanacaq və burada hər bir kəs QHT-lərə ideya təqdim edə biləcək. Saytda QHT-lərlə işləmək istəyən könüllülər qeydiyyatdan keçəcək, təşkilatlara ekspertlər təqdim olunacaq. Bundan əlavə QHT Şurasının mobil tətbiq etməsi də işə düşüb. Bu proqram mobil telefon istifadəçilərinə onlayn və offlayn rejimdə Şuranın fəaliyyəti haqqında istənilən məlumatla tanış olmağa imkan verir. QHT-lər növbəti qrant müsabiqəsinin elanı, nəticələri və digər mühüm xəbərləri buradan öyrənə bilərlər. Bir sözlə, islahatlar sayəsində təşkilat nümayəndələri ilə şura təmsilçiləri arasında təmas sıfıra endiriləcək. Pərəz Sabirqızı, Seymur Sahibzadə, CBC.